Gürcistan'da iyul ayında itkin düşen ve bir neçə gün sonra Tbilisi yaxınlığında meydə avtomobilində tapılan gənc proqramçı kızın ailəsi sensasiyan bəyanatla çıxış edib. Onlar iddia edir ki, 23 yaşlı Tamar Basalişvili Qarabağ münaqişəsi zonasında silah ötürən 3 yüksək vəzifəli məmurla bağlı məxfi fayları deşifrə edib. Bu səbəbdən Tamara təhdidlər gəlməyə başlayıb. Tamar Basalaşvili'nin müəmmalı ölümü həftələrdə Gürcistan mediasında müzakirə olunur. O, iyulun 18-də şəxsi avtomobili ilə yaşadığı evi tərk edib. Bu vaxt Tamarın valideynləri evdə olmayıb. Daha sonra qızla əlaqə kəsilib. Onun axtarışları başlayıb. Bir həftə sonra onun meydi çoban tərəfindən özü avtomobilində Tbilisinin 65 kilometrliyindəki Tetriskar rayonunda meşədə tapılıb. Hüquq mühafizə orqanları Tamarın ölümü ilə bağlı cinayət işi qaldırıblar. İntihara əsas versiya kimi araşdırmağa başlayıblar. Avqustun 30-da Tamarın qohumları baş prokurorluğun qarşısına toplaşaraq onun ölümü ilə bağlı istintaqın intihar yox, qəsdən adam öldürmə maddəsi ilə aparılmasını tələb ediblər. Ailəsi bildirir ki, Tamarın intihar etməsi haqqında deyilənlər tam yalandır. Onların dediyinə görə qızların ölümü qeyri-legal beynəlxalq silah alveri ilə əlaqədardır. Eyni zamanda Tamarın ailəsi cinayət işinin araşdırılması üçün Azərbaycan və Türkiyə hökumətlərindən köməklik istəyib. Gürcistan parlamentinin deputatı Azər Süleymanov gənc proqramçı qızın ölümü ilə bağlı fikirlərini Kanal 13-ə bölüşüb. Qız güclü bir proqramist idi. Kimlərisi də xoşuna gəlməyib, hansı da bir saytlərə girib, hansı da sirrlərə açıb və bugünkü gelişət ona gedir. Yəni bunun tam demək olar ki, nəticəsi olmasa mən də açıqlaya bilmərəm. Amma anasının bugün açıb Türkiyədən və Azərbaycanın kömək istəməyi, yəni anasının prokuraturanın qarşısında, anasının təmiz açıqlamasında, anasını elə bir mənbəkdən almışıq məsələyi, yəni 100% məsələdir. Və iki dövlətdən də araşdırmasını istəyir. Və çox təəssüflər olsun ki, bizim freşkası da maşından, yaddaş o freşka da maşından yoxa çıxıyor. Və lazımlı qədər faktlar, subutlar var. Və çox, mənim üçün də çox maraqlıdır. Yəni, heç vaxt belə götürsək, əgər Amerikadan yardım istəyirdi ki, hansısa da bir Amerika banklarına para gedib, falan bəsməkən, yəni regionunda bugün harcısı da şübhəyə yararlardı mənlə, Amerikadan zədə, yəni Amerikadan dəstək almalı, ya Amerikadan siyasi silacaqsız. Amma bugün elə bir məsələyə toplanıb ki, real bir məsələyə, ya artıq heç kim üçün sir deyil, Ermənistana gedəm, çünki Türkiyə üzərindən keçə bilməz, Rusiya ilə Ermənistanın sərhədi yoxdur, Avropadan, yəni bu Serbiyadan ya da Rusiyadan gedən silah, yəni başqa bir yolu yoxdur, İranla da bilirsiniz ki, hardasa da gəlib, ya gərək fırlanıb getməlidir, o da böyük bir prosedurdur. Yəni qısa bir yolu qalıyor Gürcistan, əgər Gürcistan doğrudan təsdiqlənərsə, elə bir addım atırsa da, yəni burada Azərbaycanın reaksiyası da olmalı, yəni bu birbaşa iki dövlət, dost dövlət, qardaş dövlət dediyinə xəyanat deməkdir, xəyanatlıq deməkdir. Yəni Gürcistan buna məsuliyyət daşımalıdır, əgər elə bir şey varsa da, əgər bu məsələ təsdiqlənərsə da, yəqin ki, Azərbaycanın lazımı orqanları, strukturları bu işlə məşğul olacaqlar və qadının, Tamar Basalaşvilinin anasının bu dediklərinin nə qədər düzgün olmadığının cavabını bizə gözləyəcək.